Xan kəndindən Ermənistana iki yol yox, dört yol var. Və bu dört yola da təbii ki, Azərbaycan nəzarət etmir. Azərbaycanın o yolları nəzarət etməsi üçün hansı işlər görülməlidir? Çünki o yollarla silah-sursat daşınır, bunlar müharibəyə hazır vəziyyətə gətirilirlər, silahlanırlar Qarabağda. Və bu başqa bir məsələ də var ki, İran tərəfində biz burada fəallığını görürük. Hətta belə bir informasiyalar yayıldı ki, 4000 İrandan bir təlimat görmüş şəxslərin Qarabağa göndərilməsi məsələsi də var. Buyurun. Əvvəl onu deyim ki, o dört yolun ikisi işlək yol deyil. Atla, arabayla və ya digər heyvanlarla belə dağ zirvələrindən, dağ aşırımlarından keçməklə olan yollardır. Amma Azər Kərimov Şuşalıdır, orada yaşayır. O, həm də döyüşçüdür, daha yaxşı bilir oralar, əraziləri. O iki yol haqqında daha inamla danışır. Onlardan biri indi ermənilərin istifadə etdiyi alternativ yoldur. İntihan kəndi, Xəlifəli, Turşusu. Və o yolun böyük hissəsi daşa döşənilibdir. Hətta asfalt hissəsi də var. Yəni, bu yolun işlək olduğu çoxdan bəlli idi. Nəsə, bizim kəşfiyyat idarələrimiz bu məsələdə bir qədər soyuqqanlı yanaşıblar bu məsələyə. Çünki oradan yük daşınması müəyyən edildikdən sonra özdə bəzi hallarda biz görürük ki, video materiallardan görürük ki, yüklər kalon halında. Bəli. Bir neçə avtomobilin özdə hər yerdə yeriyən, hər yeri də keçməyə, ruslar buna vezdaxot deyirlər, keçməyə qadir olan müasir yük avtomobilləridir. Məncə avtomobil karvanını bizim o bayraqlarla və yaxud İsrail verən digər silah vasitələri ilə vurub sıradan çıxarmaqla həmin yolun tamamilə fəaliyyətini dayandırmaq olardı. İndi bunu niyə getməyiblər? Mən bunu hərbiçi kimi izah etməkdə çətinlik çəkirəm, amma mən bunu məqsədə müvafiq hesab edərək bunu söylədim. O biri yol isə, polkovnikin dediyi o biri yol isə, o rəhmətli Natəvan xanımın Şuşaya su çəkdirmək üçün istifadə etdiyi həm yol, həm də o su gələn və özü də çox belə o dövr üçün müasir olan bir örtülü yol hissəsidir. O düzdür, Ermənistana qədər gedib çatmır, amma belə deyək, Şuşanın əvvəllər su təchizatını həyata keçirmək üçün Şuşanın ətrafındakı dağların zirvələrinə qədər gedib çıxmaq mümkün idi. İndi bizim üçün ən maraqlı olan, ən diqqət çəkən yer bu alternativ yolun tam işlək vəziyyətində olmasıdır və bu həm də ərazilərimizdə olan 10-12 min nəfərlik erməni silahlı qüvvələrinin təchizat sistemi də məhz bu yollar vasitəsilə həyata keçirir. Amma bizə ən çox narahat edən hal budur ki, Rusiya sülh məramları tamamilə öz vəzifələrinə uyğun olmayan işlərlə məşğuldurlar. Həm yolun təmirinə diqqət yetirirlər, həm o yük karvanları gələndə onları müşahidə edirlər. Üstəlik, Azərbaycan tərəfinin dəfələrlə etdiyi xəbərdarlıqlara baxmayaraq ona reaksiya vermirlər. Yəni, dünən Azərbaycan Müdafiə Nazirliyi axırıncı dəfə onlara xəbərdarlıq etdi və bildirdi ki, bütün bu hərəkətlər arzu edilməzdir, yəni qəbul edilməzdir. Biz cavab tədbirlərini görmək hüququnu özümüzdə saxlayırıq. Bu deməkdir ki, mən bir qədər də ümumiləşdirilmiş bir fikir ortaya qoymaq istəyirəm. Rusiya artıq bu bölgədə açıq kartlarla oynamağa başlayıb. Mən dünən bir saytda Rusiya politologu Sergey Makedonov deyilən adamın şərhini oxudum. O, əvvəllər Azərbaycanı müdafiə edən xeyli şərhlər yazıbdır. Özdə Ermənistanın hərəkətlərini pisləyən şərhlər yazıbdır. Amma bu dəfə ki, şərhi belə görünür ki, Kremlin mövqeyinə yaxın bir mövqedir və bir növ Qarabağla bağlı Rusiyanın fikirlərinin özündə etibar edir. Məsələn, o nə deyir? Deyir ki, Qarabağ bizim üçün açar qismində olan bir ərazidir. Bugün biz o əraziləri tərk etsək, yəni sülməramları deyil, tərk etsək, onda Gürcüstanını tərk etmiş oluruq, Ermənistanı tərk etmiş oluruq, əlvida Ermənistandakı Rusiya hərbi bazalarına hədəmiş oluruq. Hətta biraz da uzağa gedərək bildirir ki, bununla da Rusiyanın Cənub Qafqazdan çıxma prosesi sürətlənir və eyni zamanda Rusiyanın yaxın şərqdəki mövqələrinə ciddi zərbələr indirilmiş olur.
o belə vurğuluyor ki, biz heç zaman buradan çıxmayacağıq və bura bizim Cənubi Qafqazda yaratdığımız ən böyük platstarımdır və bu platstarım Rusiyanın milli maraqlarına xidmət edən bir platstarımdır. Bu, həyasız bir iddiadır. Azərbaycan torpaqlarını Rusiyanın strateji və milli maraqları üçün bir meydan nəzərdə tutan politoloq başa düşməlidir ki, bu torpaq suveren bir dövlətin əraziləridir və buraya iddia etmək çox ciddi nəticələrə gətirib çıxara bilər. O, hətta bu kontekstdə Türkiyəni də müəyyən qədər yumuşaq formada tənqid edir. Deyir, Türkiyə ilə Azərbaycan münasibətləri bizim üçün müəyyən təhlükələr yaradır. Amma biz Türkiyə ilə belə deyək, rəqabət tərəfdaşlığını həyata keçirməyə məcburuq. Yəni, tərəfdaşıq, amma bir-birimizlə rəqabət aparan tərəfdaşıq və biz Türkiyənin bölgədə super gücə çevrilməsinə və bölgəyə nəzarətinə imkan verməyəcək. Bu da onun digər bir nəticəsi. Beləliklə görürük ki, üstəlik də, bəli, siz söylədiniz ki, İran Ermənistana kömək məqsədi ilə müxtəlif variantlar nəzərdən keçir. Daha bir məlumat Türkiyənin Türkiyə qəzetində dərc edilibdir. Qəzet yazır ki, İran Həşdüsəbi tipli, Həşdüsəbi güya könüllü əsasında yaradılan bir birlikdir. Suriyada yerləşir və o birlik əsasən Türkiyənin Suriyadakı təsirlərinə qarşı çevrilən və hərbi əməliyyatlar aparan bir qruplaşmadır. İndi həmin qruplaşmalar tipli, könüllü birlikləri, əslində isə terror dəstələrini, sayları da 4000-ə qədər çatacaq bu terror dəstələrini ciddi surətdə hazırlayır. Üzr istəyirəm. Yaxın vaxtlarda həmin qüvvələrin Ermənistan ərazisində göndərilməsi nəzərdə tutur. Əlbəttə, bunun mütləq baş tutacağını söyləmək fikrində deyiləm. Mən bu məsələnin qarşısını ala biləcək tədbirlər olduğunu da xatırlatmalıyam. Bu günlərdə İranın Xarici İşlər Naziri Abdullahiyan Ankarada oldu və oradan da Azərbaycana dostluq mesajları göndərdi. Əlbəttə, onlar çox riyakar adamlardır, onların hər sözünə inanmaq olmaz. Üstəlik, Çavuşoğlu'la bildirdi ki, bütün məsələlərdə biz Azərbaycanın yanındayıq və Azərbaycanın belə deyək, çətinliyə düşməsinə imkan verməyəcəyik. Digər tərəfdən isə terrorçuları hazırlayıb göndərmək. Digər tərəfdən hazırlayıb göndərmək istəyirlər. Bu məlumat Türkiyə mənbələrində var, ciddi surətdə araşdırılır. Yaxın günlərdə Türkiyənin Xarici İşlər Naziri Tehrana gedəcək, orada prezident rəisi ilə görüşəcək və mən heç şübhə etmirəm ki, bu Türkiyə qəzetində verilən və sayları 4000 nəfərdən ibarət olacaq terrorçu qruplaşmalarının hazırlanması ilə bağlı məsələlər də Çavuşoğlunun gündəmində olacaq.